Sumqayıt şəhəri 4-cü mikrorayon ev 14/21 saylı binanın qarşısında Şəhid Adil İbrahimli və Şəhid Nurlan Abdalovun adını daşıyan Abidə Bulaq kompleksi açılıb. Şəhidlərin ailə üzvləri Abidə Bulaq kompleksinin yaradılmasında əməyi və zəhməti olan hər bir kəsə minnətdarlıqlarını bildiriblər. Allah Ali Baş Komandan Prezidentimizə dayaq dursun ki, bu günləri bizim üçün yaradıbdır. Bəli, vətən bizimdir, biz qorumalıyıq. Həmçinin övlətlarımız. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məqamları uca olsun. Biz onların hamısı ilə fəxr edirik. Hamısı yiğitlərimiz, hamısı balalarımızdır. Allah dövlətimizdən də, millətimizdən də razı olsun. İbrahimli Adil Asəmoğlu vətən müharibəsi qəhrəmanı, vətən uğrunda Şuşanın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Şəhid məqamını Allah heç bir dövlətə belə nəsib eləmir ki, belə qürurlu prezidentimiz var, belə ali komandanımız var. Onun sayəsində, şəhidlərin qanın tökülməsi sayəsində bir elə torpaqlarımız alındı, bir elə şəhidlərimizin olmasına baxmayaraq yenə qürurumuz sınmadı. Torpaqlarımızı əldə elədik. Şəhid Qəmbərli Eltonun bacısıyam. Vətən müharibəsi qəhrəmanı Şəhid İbrahimli Adilin həyat yoldaşıyam. Onları itirmək mənim üçün nə qədər çətin olsa da və o yəni bir o qədər də qürur vericidir. Mən qəhrəman yoldaşı kimi, qəhrəman bacısı kimi fəxr eləyirəm və qürurla dayanmışam. Allah bütün şəhid ailələrinə səbir versin. Adi qardaşımız çox mehriban, səmimi bir şəxs idi. Həm vətən sevər idi. O daim vətən sevgisi ilə yaşayırdı və bunu öz xidmətinə əlavə cəmiyyət içərisində göstərirdi. Azərbaycan əskəri, rəşadətli əskəri bütün Azərbaycan xalqına, bütün dünyaya sübut etdilər ki, onlar nəyə qadirdilər. Bu sevinci bizə yaşatdılar. Bu torpaqlarımızı düşmənlərdən azad etdilər. Abdalov Nurlan Faiqoğlu Azərbaycan Respublikası Prezidenti İlham Əliyev tərəfindən 2020-ci ildə vətən uğrunda Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Bütün qonşularıma öz təşəkkürümü bildirirəm. Bu bulağı təşkil elədiyinə görə mən onlara çoxlu-çoxlu minnətdaram. Mən oğlum Nurlanla fəxr edirəm. Bütün şəhid analarına səbir diləyirəm, özüm də onun içində olmaqla. Allah onlara səbir versin. Şəhidlərimizin başı həmişə də uca olsun. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allah onların ailələrinə səbir versin. Bu bulağın təşkilində iştirak edən hər bir kəsə təşəkkürümü bildirirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Baş əyirik qarşılarında bütün şəhid ailələrinin. Yaxşı qonşular olublar, uşaqlar da cəngavər uşaqlar olublar. Tanıyırıq. Allah rəhmət eləsin. Qarşılarında baş əyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Şəmistan Fikrətli Elbrus İsmailov, Dünya TV.